Taliban qüvvələri Əfqanıstanın paytaxtı Kabilə daxil olub. Yenyavaz.com xəbər verir ki, bu barədə Reuters Əfqanıstan Daxili İşlər Nazirliyinə istinadla məlumat yayıb. Bildirilib ki, Taliban qüvvələri ölkənin qərbindəki Kabul Universitetini nəzarətə götürüb. Eyni zamanda rayonlardan birində bayraqlarını qaldırıblar. Qeyd edək ki, bugün Kabilə daxil olmaq üçün strateji nöqtə olan Cəlalabad şəhəri döyüşsüz ələ keçirilmişdi.